Hər vaxtınız xeyir olsun, gününüz xeyirli, uğurlu olsun. BYD haqqında bir 4-5 sual verdilər. İstədim ki, o 4-5 sualı biraz canlandırım. Demək, BYD niyə demirəm? İndi deyəcəklər ki, qınadılar ki, BYD-dir. Prosta mən BYD deyirəm ki, çox adam rahatlıqla başa düşsün də. BYD deyəndə indi qadınlar zadar var, xanımlar zadar var. Baxırlar, cavablandırmırlar. Demək, BYD haqqında sual verirlər. Bax, mənim benzinim qurtarıb. Düzdür? Görürsünüz bax burada. İndi bu evdir. Mən evdədir. Bunu toka keçirmək istəyirəm. Bax burada knopka var. Görürsünüz ev. Bu tok deməkdir. Bu hibrid motor deməkdir. Həm benzin, həm batareyka. Bunu burada da D-nin bölümündə də HEV kimi qeyd olunub. Görürsünüz HEV. Onu bir dənə belə yuxarı eləyirəm. Bu burada keçdi evə. Burada göstərir ki, mən də 12 kilometr tokla sürə bilərəm. Həmin vaxtda daha heç nə eləmirsiniz. Maşını istədiyiniz kimi sürürsüz, idarə eləyirsiniz. Yəni BYD-ni bütün modellərində demək olar ki, o sistemi var. Seal 05-dir, Gimplus'dır, Destroy 05-dir. Bu da taksidə 3 dənə modeli ən bərk gedir. Seal 05, Destroy, bir də Gimplus. Görürsüz sürür. İndi mən bir dənə şey göstərim. Çoxları deyir ki, qardaş bu nətər ola bilər ki, indi məndə benzin var. Prosto benzin 50 kilometrdən az qalanda deyə belə olur. Yəni belə deyək, belə xəttənir. 50 idi, 50 olur, 49 olunur, xüsusi xəttlər əmələ gəlir. Sual verirlər ki, maşın sürə-sürə nə cür zaryadkaya qoyurlar. Demək bunu atırıq HEV-ə. Gördünüz? HEV. Maşın uje benzin motordur. Girirsiniz bax buna. Bunu aşağı eləyirsiniz. Burada görürsünüz. Var. Auto var save. Bunu save qoyursunuz. Burada HEV olur. Burada save olur. Qazı basırsınız, vəsə. Görürsünüz? 12 kilometr göstərir ki, şey var. Maşın uje xoddandı. Bilmirəm səsi gəlir sizə. Səsi gəlmir. Maşın uje xoddandı. Xodlu vəziyyətdə bir neçə dəqiqə sürürsüz. Bax burada save-də olur. Ha, bax avto özü belə deyək də sönür, yanır şeydə amma save yazılır, yəni save deyirlər. Qazı bassan kimi motor xodlanır, benzindən xodlanır. Xoddana xoddana da həmin vaxtı zaryadka verəcək buna. Mən də hal-hazırda indi çoxlarında faizlə göstərir. Mən onu şeylə qoymuşam. Kilometrajla ki, bilim sürmək dərəcəmi ki, nətərdir, necədir, nə cür nədir. Mən indi hal-hazırda sürürəm. O sürdüyüm vaxtı da belə deyək də bu zaryadka yığır. Baxın məsələn indi sürürəm. Standart. Bir də ki, onu da deyim ki, zaryadkanı belə də qoymaq olur. Ən əlasıdır. Məsəl üçün düz trasda gedirsiniz, avtopilota qoyursunuz, qazı nə aşağı nə yuxarı oynadırsınız.